Salam dostlar, bu dərsimizdə dollar funksiyası haqqında məlumat verəcəm. Dollar funksiyası text qrupunun altındadır. Baxın, bu şəkildə yazılır. Dollar, əgər xatırlayırsınızsa, biz home-da number format keçmişdik və burada currency format keçmişdik. Currency format haqqında iki məlumat verəm. Deyək ki, bir məlumat yazılıb 5 və bunu istəyirəm ki, mən bu xana valyuta tipində olsun. Gəlirdim buradan, currency seçirdim və 5 manat şəklində yazılır. Biz bu yazılışı funksiya vasitəsilə yerinə yetirmək istəsək, baxın, yazırıq bərabərdir dollar və bir rəqəm ötürük, bura yazılan rəqəmi ötürəcəm, deyək ki, 5 ora yazacağım və nöqtə vergül qoyuruq, bəzi adımlarda bu vergül ola bilər. Desimal hissəsinə, yəni 0-dan sonra neçə dənə rəqəm olsun, onu tənzimləyək, deyək ki, 2 dənə rəqəm olsun və enter tıxladıq. Baxın, bura 5 yazaramsa, baxın, 5 manat şəklində yazılmış oldu. Deməli, dollar mövcud olan currency formatın funksiyaya qarşılığı kimi başa düşmək olar. Və bununla da bu video bu qədər.